Sərbəst güləş üzrə iki qat dünya çempionu Rusiyalı Zaurbek Sidakovun toy ziyafətində qalmaqal yaşanıb və toy ləğv olunub. Vladikavkaz şəhərində keçirilən toy məclisində yüzlərlə qonaq iştirak edib. Toyun ikinci günü keçirilən ziyafət zamanı qonaqların və Sidakovun telefonuna gəlinin intim videoları göndərilib. Həmin videonun başlığına Mədinə adlı qadının əxlaqdan kənar hərəkətləri yazılıb. Qeyd olunur ki, bu vasitə ilə ərə getməyə hazırlaşan gəlinin keçmiş sevgilisi Mədinədən qisas almaq qərarına gəlib. Görüntülərə baxan 24 yaşlı güləşçi ailə qurmağa hazırlaşdığı qadının saçlarından sürüyərək şadlıq evindən küçəyə atıb, toy məclisi ləğv edilib.